Abşeron rayonu Xırdalan şəhərində quldurluq hadisəsi baş verib. Naməlum şəxslər tamah niyyəti ilə özgənin əmlakını ələ keçirmək üçün bir nəfər şəxsə qarşı quldurluq ediblər. Hadisə zamanı dəstə üzvləri zərər çəkəni Xırdalan şəhəri ərazisinə gətirərək, orada ona vintaçanla xəsarət yetirib 105 manatını və mobil telefonunu ələ keçiriblər. Abşeron rayon polis idarəsinə məlumat daxil olan kimi hadisəni törədən şəxslərin axtarışlarına başlanılıb. Polislər tərəfindən isti izlərlə keçirilən əməliyyat nəticəsində quldurluq etməkdə şübhəli bilinən əvvəllər məhkum olmuş Vasif Bayramov, Nəzrin Əliyeva, habelə Ramil Novruzov və Suat Əliyev saxlanılıblar. Qeyd edək ki, zərər çəkən şəxs dəstə üzvü olan Nəzrin Əliyevanın tanışı olub. Quldurluq eləmişik, qrup baba şəklində 5 nəfər olmuşuq, 4 oğlan, 1 mən. İnqilabda oğlanı götürdülər, bastılar maşı, yəni çox pis vurdular da, aftyorka falan, soyuq silahı. Orada bəs eləmədi, götürüb gətirdilər Xırdalını, ara məhəllələrdə də onları vurdular. Bu qız uşağı pəncərədən çağırdı, gəldi maşına yaxınlaşdı. O, Ramil dostumuz dedi, oturun maşına. Bunlar oturdular maşına, hamımız oturduq maşına, bir az sporlaşma oldu. Mən maşına minənə qədər aftyorka mənim əlimdə idi. Bir iki dənə mən odar yetirmişəm. Araşdırma zamanı müəyyən edilib ki, dəstə üzvləri zərər çəkəni paytaxt ərazisində Vasif Bayramova məxsus avtomobili otuzduraraq Xırdalan şəhərinə gətiriblər və orada qeyd edilən cinayət həyata keçiriblər. Mən maşını sürmüşəm, gəldim, sonra onun səhərsi günü uşaqların telefonunu götürmüşdülər. 2 dənə telefon. O telefonu apardılar, satdılar. 200 manat. 200 manat dəyərində. İnşaatçılar da satıblar. Oradan da Gəncəyə çıxıb getmişik. Başladı bunu vurmağa atvorka ilə. Ondan sonra isə mən aldım əlindən, özüm bir dəfə vurdum ona. Ondan sonra gəldik Xırdalan. Onların üzərində 2 dənə telefon var idi. Bir də üstlərində bir nə qədərsə məbləq pul var idi, onları götürdük. Quldurluq hadisəsi ilə bağlı Abşeron rayon polis idarəsində Cinayət Məcəlləsinin 181-ci maddəsinin bir neçə bəndi ilə cinayət işləri başlanılıb. Araşdırmalar davam etdirilir.